Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Suriyanın baş naziri Hüseyin Arnus'un bacısı Nəsub Arnus ölkənin Həma şəhərində baş verən zəlzələ nəticəsində ölüb. Redaktor az xəbər verir ki, bu barədə yerli Əlvətən qəzeti yazıb. Qəzetin yazdığına görə zəlzələ nəticəsində baş nazirin nəvəsi də həlak olub. Fevralın 6-sında Suriyada baş verən dağıdıcı zəlzələ nəticəsində 320-dən çox adam həlak olub, mindən çox yaralanan var. Fevralın 11-nə dək yollar buz bağlayacaq, Bakıda və rayonlarda qar yağacaq, temperatur 8-10 dərəcə aşağı inəcək. Bu barədə reporta Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Fevralın 8-də havanın tutqun, axşama doğru yağıntılı olacağı, gecə sulu qara keçəcəyi, 9-da fasilələrlə sulu qar yağacağı gözlənilir.